Mevla dost ya rəhbər Həmişə belə bir sual verirlər ki, Mövlə sözünün mənalarından birinin dost olduğu halda nə üçün Şii elər? Mən kuntu məvlahu fa hada aliyyun məvlah. Yəni mən kimin mövlasıyam, Əli də onun mövlasıdır. Hədisindəki mövlə sözünü rəhbər də başsı kimi məna edirlər. Doğrudur. Mövlə sözünün bir neçə mənası vardır ki, onlardan biri də dost və köməkçidir. Amma biz Qadirxum hadisəsini bütün detalları ilə incələsək, görəcəyik ki, bu hədisdəki mövlə sözü heç də dost mənasına deyil. Ümiyyətlə hədisin gedişatı ilə üst-üstə düşmür. Əksinə, Mövlə sözünün bu hədisdə rəhbər və başçı mənasını olmasına dəlillər gətidir. Hadisədə bizim müddəamızı doğrulayan məsələlərə keçməmişdən öncə bir məsələni də diqqətinizə çatdırım ki, Quran ayələrini və hədisləri tekstual təkcə mətn əsasında məna, şərh və təfsir etmək doğru deyil. Çünki ayə və hədislər müəyyən məkan və zamanda, müəyyən səbəblərdən doğulub. Buna görə də ayənin nazil olduğu və hədisin deildiyi zaman, məkan və siyasi, iqtisadi, coğrafi və s. şəraitləri nəzərə almadan məna etmək insanı kədir düzgün nəticəyə yönəldəcəkdir. İndi isə bu məsələni nəzərə alaraq qədirxum hadisəsinə nəzər salaq. 1. Peyğəmbər sallallahu alayhi ve alihi ve sallamın İmam Əli alayhissalamı sevməsi, onunla qardaş və dost olması heç kimə gizli değildi. Və heç bir zərurəti də yox idi ki, Peygamber sallallahu alayhi ve alihi ve sellem isti cönün altında quru və susuz səhrada yol yorğunu olan hacıları dayandırsın və uzun bir xütbə oxuduqdan sonra desin ki: "Əli mənim dostumdur." 2. Qadirxu'm xütbəsinin mətni mən kimin mövlasıyamdan öncə buyurduğu Əlstu avla bikum min anfusikum men size ishlernizi idare etmekde ve sizin barenizde qrar xırtmaqda sizin özünüzdən daha layiq deylanmi ifadəsi göstərir ki mövlə sözünün dostluqla heç bir əlaqəsi yoxdur və hədisdə sadə dostluqdan danışılmır Burada daha əhəmiyyətli bir məsələ vardır və bu söz İmam Əli əleyhissəlamın rəhbərliyini elan etmək üçün bir girişdir. 3. Peyğəmbər sallallahu alayhi və alihi və səlləmin xutbəsindən sonra cemaat dəstə-dəstə gəlib İmam Əli əleyhissəlamı təbrik eddilər və bəyət etdilər. Hətta Peyğəmbər sallallahu alayhi ve alihi ve sallam qadınlardan da beyt aldı. 4. Peyğəmbər sallallahu alayhi ve alihi ve sallamın xutbəsindən sonra bir neçə nəfər munafiq deməyə başladılar ki, "Məhəmməd sallallahu alayhi ve alihi ve sallam özü nə dedi etdik. İndi də Əmsi oğlu və kürəkəninin dediklərini etməliyik." Hətta bir nəfər bu elanın Allah tərəfindən olduğuna şübhə edərək nifrət etdi və həmin anda başınə daş düşərək öldü. 5. Qadirxum hadisəsində Ərəb dünyasının məşhur şairi Həsən ibn Sabit bütün hadisəni nəzmə çəkərək cemaət üçün oxudu. Həmin şeirin mətni də aydınlıqla təsdiq edir ki, hədisdəki mövlə sözü rəhber, imam və başçı mənasını daşıyır. 6. Təbliğ və ikmal ayələrinin də mətni və ayələrdəki sərtlik və təkir bunu göstərir ki, peyğəmbər sallallahu alayhi və alihi və sallama çox mühüm bir məsələni çatdırmaq əmr edilmişdir. Və hətta peyğəmbər sallallahu alayhi və alihi və sallam bu məsələni elan edərsə, Münafiqlərin fitnə salacağını ehtimal edib qorxurdu. Bütün bunlar və qeyd etmədiyimiz bir çox nüanslar təsdiq edir ki, hədisdəki Mövlə sözü rəhbər, imam və başçı mənasındadır.